اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم. الحمد لله على ما عرفنا من نفسه وألهمنا من شكره وفتح لنا من أبواب العلم بربوبيته ودلنا عليه من الإخلاص له في توحيده وجنبنا من الإلحاد والشك في أمره. والصلاة والسلام على عبده ورسوله البشير النذير السراج المنير سيد الأنبياء والمرسلين أبي القاسم محمد. وعلى آله الأطيبين الأدهرين سيما بقية الله في الأراضين. اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه وأنصاره والمستشهدين بين يديه بأشرف الأنبياء والمرسلين وآله المعصومين المكرمين. آمين رب العالمين. أتن هفتلردة أنفال سورة سنين 29. آيسين okuduk ve o barada bir kadar söhbet etmişik. Hitap eder müminlere, buyurur, Ya eyyühellezine amenu, in tettekullah, yec'al lekum furqana. Siz eğer takvali olsaz, takva riayet eleseniz, yec'al lekum furqana, Allah size furqan merhamet eyler. Furqan manasın lügatte ve tefsirde, tefsir kitaplarında ne olduğunu ötən həftə bir neçə kəlmə danışmışıq. Bugünkü məclisimiz budur ki, Furqanın təqvanın nə əlaqəsi var bir-birlərinə, nə dəxli var Furqan təqvaya. O ki Allah deyir, əgər siz təqvalı olsanız, Allah da sizə Furqan mərhəmət eləyər. Furqan ilə təqvanın əlaqəsi nədir? Furqan, elm, bəsirət, bunlar hamısı təqvanın nəticəsində hasil olur. Nə dəxli var bunların əlaqələri bir-birinə nədir? Biz bilirik ki, insan bu hərəkət ki insanda var, gedir, insan dayanmır. Dünyaya gəlib, dünyaya gələndən də hərəkətdədir. Ta bugünə qədər. Və bu gündə hərəkət eləyir,
ta ömrü qutarana qədər saniyələr, dəqiqələr insanı aparır. Bu hərəkətdə ən mühim məsələ budur ki, insan yolu tanıya, mərifəti ola, mərifət, yəni yolu tanıya bilə. Bu hərəkət ki məndə var, dayanan insan dayanıb. Amma o insan ki hərəkətdədir, ona lazımdır ki bilə hara gedir, hansı yoldan gedir, necə gedir, onu bilmək onun üçün vacibdir. Bu hərəkətdə mühim budur ki, insan yolu tanıya. Buna deyirlər mərifət. Mərifət, yəni bu ki, insan bilə hara gedir, hansı yoldan gedir. Məsələn, maşınla gedəndə necə insan bir şəhərə gedir, o yolu mütləq tanımalıdır. Əgər tanımasa, mümkündür. Gərək bilə, düz yol haradır, əyri yol haradır. Onu bilməsə, məqsədə çatmaz. Mənəvi hərəkətlər də belədir. İnsan əgər yolu bilməsə, başa düşməsə, mərifəti olmasa, haqqı batildən ayıra bilməz. Əgər mərifəti olmasa, dostu, düşməni tanıya bilməz. Bilməz ki, kim mənim dostumdur, kim mənim düşmənimdir. Xoşbəx yol haradır, bədbəx yol haradır. Saadət haradır, şəqavət haradır. Nurani yol haradır, qaranlıq yol haradır. Bunları insan mütləq tanımalıdır. Əgər tanımasa, məqsədə çatmaz. Vacibdir tanıya. Yəni, onlardan deyir ki, olmasa da olmayıb. Mütləq, vacibdir tanıya. Əgər tanımasa, səhvə yol verər. Səhvə yol versə, bir də görərsən, istəyir haqqa gedə, amma batil yoldadır. Seçə bilmir, səhvə yol verib. Bir də görərsən, dost yerinə düşməni seçib, səhvə yol verib. O insan ki, tanımadı yolu, tanımasa belə olar. Başa çata bilməz. Bu iş üçün nə lazımdır? Mən bir gün xahiş edirəm ki, qardaşlar, bir balaca artıq diqqətləri olsun ki, bir incə mətləb, bir iki dənə var, onları keçməyim. Bu işdən nə lazımdır bizə? Bizə lazımdır ki, cücdi müdürüklük, cücdi dünya görüşü, cücdi tədbir, çox güclü uzağı görənli, bunlar bizə lazımdır. Bunlar olmasa, seçim qarşısında səhvə yol verərik. Onlar olmalıdır ki, ta insan yolu təyin edə bilə. Əgər insanda müdrüklük olsa, möhkəm, güclü, uzağı görənli olsa, uzaqdan yolu təyin eləyə bilsə, onun adına deyirlər Fürqan, onun adına deyirlər bəsirət, onun adına deyirlər elm, nuraniyyət. Bəsirət başqa bir şeydir. Bəzilər elə bilir bəsirət odur ki, pərdənin arxasında kim dayanıb, onu biləsən. Qapı döyüldü, qapını döyən kimdir? Onu aparatda baxmamış özün biləsən. O öz yerində
Amma esas odur. İmamlara da Allah bəzən onu demirdi. Peyğəmbərə də bəzən onu demirdi. İmam-ı Sadiq əleyhissalam deyir, o adam ki evdə işləyirdi, onu çağırdım, gəlmədi. Bildim ki, eşitmir. Durdum, baxdım bir yana, o yana, gördüm yoxdur. Tapa bilmədim, gəldim. Bunun mənası budur ki, yəni İmam Sadiq əleyhissalam da hər gün, hər yerdə pərdənin arxasını Allah göstərmirdi ona. Adi bir yaşayış yaşayırdı. Lazım olanda, əlbəttə, o yerdə ki lazımdı. Bax, bu yer o yerdəndir ki lazımdı. Əgər olmasa, bir də görərsən, başqa yerdən çıxıb. Bu ki gedirdim, məsələn, cənnətə tərəf, bir də görər ki, yetişib cəhənnəmin qapısındadır. İndi day bir də icazə verələr qayda, o yolu bir də gələ, o mümkündür. Ona icazə verməyəcəklər. Çünki insan bir dəfə dünyaya gəlir. Yaxşı, bu fürqan, bu bəsirət, bu elm, bu mərifət hardan gəlir? Deyir, təqvadan doğulur bu. Əgər təqva olmasa, bu da olmayacaq. Sözün canı buradır. Bəsirət axtaranlar, nə bilim, nuraniyyət axtaranlar üçün bu vacib şeydir. Bilə ki, əgər təqva olmasa, nə fürqan var, nə bəsirət var, nə elm, nə də mərifət. Onların hamısının mənbəyi təqvadır. İndi sual budur. Bugünün dərsimiz iki dənə sualdır, o sualların cavabı. Sual budur ki, elm ilə, mərifət ilə, bəsirət ilə, fürqan ilə təqvanın nə əlaqəsi? Nəyə görə? Bu ondan yaranır. Necə yaranır? Biri təqvalı olmasa, bəsirəti olmur. Bəsirət təqvadan doğulur, meydana gəlir. Bunun mənası nədir? Necə olur bu? Bir cavabı budur ki, biz hamımız bilirik ki, Allah insana iki dənə hüccət verib. Eşitibsiz, oxuyubsuz, məndə danışmışam. İki dənə hüccət Allah insanlara mərhəmət edib. Bir hüccət insanın içərisindədir, bir də kənarda. Kənarda olan hüccət Peyğəmbərdir. İmamdır. Allah onu hüccət təyin eləyib ki, yol göstərə. Allahın sözünü çatdıra bizə. Peyğəmbərin işi budur. Bir dənə də hüccət var insanın içərisində. Onun da adı ağıldır. Ağıl da hüccətdir. İnsanın içərisində. Yaxşı, əgər ağıl var, onda təqvanı nə inir ühday? Ağıl göstərir də yolu bizə. Belədir. Onun cavabı budur. Düzdür, ağıl görür, ağıl göstərir, xeyrlə şərri ayırır, nurla zülməti ayıra bilir ağıl, xoşbəxtliklə bədbəxtliyi ayıra bilir. Amma problem burdadır ki, bəzən görürsən, tüstü gəlir, ağılın gözlərinin qabağını tutur. Tüstü gəlir, ağılın gözlərinin qabağını tutur. Onda görə bilmir. Maşınla gedirəm, qabaqda bir nəfər tüşsün, qabağa yol görsəsin, ona ehtiyac yoxdur. Niyə? Çünki maşının işığı var da. İndi əgər bu işığın qabağın zığınan qaralayalar,
Onda nə olacaq? Onda sən yolu görməyəcəksən. İşıq var, çıraq var. Amma onun qabağı tutulub, tüstü ilə tutulub. Ağlın gözünün qabağı nəmə nə tutur? Zığ? Yox. Ağlın gözünün qabağın tutan şeylərin biri şəhvətdir. Şəhvət ki, gəldi ağıl, Allah səlamət eləsin, getdi. Ta nə qədər şəhvət bundandı, da fikirləşmir heç zada. Xeyr, şər, nur, zülmət, həq, batil, cənnət, cəhənnəm, abır, beyabırçılıq, heç birisinə fikirləşmir. Elə ki, şəhvət bundan ayrıldı, elə ki, şəhvət istədiyin elədi, elə ki, şəhvət bunun arxası üstə bunu yerə vırdı, ondan sonra başa düşəcək ki, nə olur? Gözünün qabağını tutan odur. Gözünün qabağını tutan vəzifədir. Deyir, bəs mən, mənə vəzifə lazımdır. Bu vəzifəni saxlamaq lazımdır. Vəzifəni saxlamaq üçün hər cinayətə əl vurur. Hər necə xiyanət istəyir, ona əl vurur. Ona vəzifə lazımdır bu gün. Görürsən, ağılın gözü tutuldu. Bayaqdan ağıl vardı, görürdü. Amma indi yox, vəzifə tutdu gözü. Pul, bəzən görürsən, pul, mal, gözün tutub. Nə qədər xahiş elirsən, nə qədər deyirsən yazıqdır, sən ki bundan faiz alırsan, borcun verə bilmir, yetişib o yerə ki, bu evin satmalıdır, qışın günü balaları ilə küçədə qalmalıdır, deyir elə mənim ləzzətim ondadır. Allah göstərməsin, insan belə olur bəzən. Qədim mən uşağıdım, yadıma gəlir, bir nəfərin barəsində dedilər, o bir nəfəri də sonra mən gördüm, da indi eşitdiyim sözdür, inşallah ki, belə şey olmaz, yalandır. O faiza pul verirdi, cəmaat gəlirdi ondan, borc alırdı, aparırdı, faiza pul verirdi, şişirdi, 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 ta o qədər olurdu ki, verə bilmirdi pulu. Verə bilməyəndə bu gedirdi, məhkəmə əliylə onu evindən çıxadırdı. Evin satırdı, pulun götürürdü. Gedib xahiş eləyiblər ondan ki, görmürsən, balaları ilə çöldə qalır. Deyir, mənim ən ləzzətli zamanım odur ki, o pulu verə bilməyə, evi sata, küçədə qala, sinəsin didə, mən də evdə, toyuğu yiyəndə toyuğun sinəsindir də. O insan belə olur bəzən. Allah belə yaratmayıb, özü belə olur. Həccac ibn Yusuf Səqəfi tarixdə yazıblar. Deyir, biri gəlir, onu vırırdı güllə ilə, o vaxtın indi nə ilə vırırdı, indi güllədi. O vaxt hər nə vırırdı, öldürürdü onu. Deyirdi, qoy onun can verməyinə baxım, görüm necə can verir. Ləzzət alır, deyir onunla. Yəni, insan bəzən belə olur. Bu cür döyük elə gedər. Getmir bəzən. Elə ki, ağılın gözü tutuldu, day onda heç nə görməyəcək. Heç nə ki görmədi, yolu itirəcək. Yaxşı, bu gözü ağılın gözün tutan pərdələr nə ilə yuğulur? Maşının işığının qabağına zıq çəkilib, görmürsən sən. Su vırırsan, su ilə yuğursan gedir. Belədir. İndi ağılın gözünün qabağın şəhvət, pul, vəzifə, belə-belə şeylər tutub, onu nə ilə yumalısan? Yalnız və yalnız təqva su ilə yuğlar o. Zəmzəm suyun gətirəsən, Məkkədən elə biləsən, zəmzəm su ilə yusan düzələr mümkündür.
ancaq o təqvanla düzələr. Şəhvətin qarşısında təqva dayana bilər. Zülmün qabağında təqva dayana bilər. Yusuf peyğəmbəri aparıb ora çıxardan təqva oldu. O boyda şəhvəti ki onun qabağına çıxmışdı, Quran onu neçə dəfə insanlarında, mələkələrində başına çalır, çünki o kişilik eləmişdi orada. Cavan oğlan idi, xəlvət idi. Xəlvət idi, bu yalvarmırdı. O birisi yalvarırdı, Züleyxa xanım yalvarırdı. Yalvarırdı, yox ey, hədəliyirdi onu. Dedi, səni zindana salacağım, səni dustaq eləyəcəyəm. Dedi, Quranda var da, dedi, o bundan yaxşıdır. O bundan yaxşıdır. Başın qaldırıb bir dəfə Züleyxaya baxmadı. Elə bilirsən, bu azdır. Kişilik buna deyirlər. Elə bilirsən, bu az deyil. Hər gün insanlara bu söz deyilə, yenə də yeri var. Bənə üçün vacibdir, deyir, cümə namazında. Cümənin xətibin xütbə oxuyana vacibdir cəmaata deyə. İttəqullah. Usikum bitəqvəllah. Sizə vəsiyyət edirəm təqvani və nəfsi özümə də. Cümə namazında bunu deməsən olmaz. Vacibdir. Bəzi müştəhidlər deyir, iki xütbənin ikisində də deməlisən. Bəzisi deyir, bir xütbənin birində dedim, bəs eləyər. Yəni, təqva bir şey deyir ki, bir dəfə insanlara desən, təqvali ol, qutar, deyir. Da elə ölənəcən, təqvali olacaq, olmayacaq. Hər həftə deyilməlidir. Hər gün deyilməlidir. Təqvanın misdaqı misalı nədir? Ən yaxşı misallarından biri Yusuf peyğəmbərdir. Görürsən, Allah bizə göstərir bunları, misal verir bunları. Yaxşı bilindi, əlaqəsi nədir? İkinci misal belədir. İkinci misal belədir. Bir dənə güzgüdür. Tərtəmiz. Bir də ki, günəşin şüası. Əgər günəşin şüası birbaşa dəysə güzgüyə, o şüanı əks etdirəcək. Düzdür? Ya belə deyir. Qorxa-qorxa niyə deyirsən bən? İndi əgər bu güzgü zığlı oldu, bayaq maşının işığı idi zığlı, indi güzgüdür zığlı. Allah insanları yaradanda gül kimin yaradıb, tərtəmiz yaradıb, nuranı yaradıb, işıq yaradıb, qaranlıqları, zülmətlər, sonra özümüz onları qazanmışıq biz, ürəyimizə doldurmuşuq, o güzgü ki var idi, o işığın əlindən verib indi. Əgər güzgü zığlı oldu, palçığı yaxdın güzgüyə. Günəşin işığı düşür, həmin günəşdi. Bayaq güzgüdə əks etdirilirdi. Amma indi də güzgü onu əks etdirə bilmir. Münəkis eləyə bilmir. Yaxşı, indi nəmə nədir, zığ burada palçıq nədir, o nuraniyyəti ki ürəkdə var, o nuraniyyəti zığlar, palçıqlar, yenə də denən şəhvətlər, günahlar, onlar hamısı gəlir, o güzgünün qabağın qapqarı eləyir. Əgər istəyəsən o günəşin şüası, bu güzgüdə yenə də görsənsin, əks etdirilsin, onda gərək güzgünü təmizləyəsən. Yaxşı, güzgünün qabağını tutan zığ idi, içərinin nuraniyyətinin qabağını tutan yenə də şəhvətdir.
Yenə də tamahdı, yenə də paxıllıqlardı, yenə də təkəbbürlərdi. Bax, bunlar hamısı tutur. Ədavət insanlar insanlarla bağışlamır. Gedirsən, bağışlamır. Xahiş edirsən, bağışlamır. Ay bala, sənə bir söz deyib, sənə deyir, xahiş edirəm, bağışla. Mümkündür, deyib, bağışlamaram. Bir nəfər mənə dedi ki, filan kəs, filan ağanı tanıyırsan, dedim, hə, tanıyıram, mən salam məlikim var ondan. Münasibətimiz nisbətən yaxşıdır, babatdır. Dedi ki, mən ondan bir xahişim var, mənim sözümə baxmır, qəbul eləmir. Day qorxuram deyəm. Birdən mənə başqa söhbət deyər. Dedim, nə deyir? Dedim, mən səhv eləmişəm, bir dəfə onun qibətini eləmişəm. İndi deyirəm, qibəti eləmişəm, halal elə. Dedim, yaxşı, mən deyərəm inşallah. Mən onunla danışanda dedim ki, bir nəfər var, belə cavan uşaqdır, mümin uşaqdır. O sənin qibəti eləyib, məni də vasitə salıb. Mən xahiş eləyəm, onu bağışla. Hələ heç adın deməmişəm, ha? Hələ adın deməmişəm kimdir. Elə bu ağzımda qaldı, dediyorlar, komünistdirlər. Dedim, ay bala, kim? Hələ heç mən deməmişəm ki, yox, mənim ki, day mənlə münasibəti yaxşıdır, day mənim üzümdən keçə bilmədi. Çox çətinliklə dedi, eybi yoxdur, bağışladım. Çox çətinliklə, ne belə boynuma neçə dənə piçat vurandan sonra. Dedi, neynə, day sən ağız, sən Seyid Olad Peygə ağız açıbsan, dostluq, neynə. Yaxşı bəsən, sabah Allaha necə deyəcəksən məni bağışla, min dənə günahına. Ha, görürsən, ədavət belədir. Ağılın gözün tutur. Güzgünü qapqara qaraldır. İndi istəyirsən ki, bu güzgünü təmizləyəsən, istəyirsən bu ürəyi təmizləyəsən, bunu təmizləmək üçün ancaq təqva suyu lazımdır. Başqa su ilə mümkündür. Hər yerə özü vırasan, hara gedəsən, axırda budur. Əmirul Müminin əleyhissalam, bax, bir cümlədə Nəhcül Bəlağə sözüdür. Əksəru məsari'il uqul təhtə buruqil mətam. Mətami' yəni o tamahlar, o içərdəki olan meylilər, o insanı vırır bir yana o yana. Əksəru məsari'il uqul məsari' odur ki, insan yıxılır yerə. O ki, insan ayağı sürüşür, yıxılır yerə. Ona deyir məsari. Deyir, ən çox insanı yerə yıxan, insanın arxasını yerə vıran, nədir? Buruqil mətami. O ki, meylilər içəridə yavaş-yavaş başlayır, özün göstərir, bax, onlardır. Onlar insanı yıxır yerə, onlar insanı vırır yerə. Elə ki, bunlar getdi, elə ki, içəri oldu tərtəmiz, elə ki, içərini təmizləyə bildik, day paxıllıq getdi, day təkəbbür getdi, day şəhvət güc eləyə bilmir, day başqa şeylər yıxa bilmir. Belə olandan sonra, hə, onda nuraniyyət yaranır. Day düşməni dost yerinə seçmir insan. Day batili həq yerinə seçmir insan. Bilir ki, hansı yoldan gedəcək. Bilir ki, hara gedəcək. Əlbəttə, bəzən Allah inayət də eləyir, bəzi elmilər də buna verir. Onu da verər, verər, verməz pay çox olsun. Öz işidir. Sən ona görə yox. Namazdı, ibadətdi, nafilə qılmaqdı, gecə namazı qılmaqdı, sədaqətdi, nə bilim, bunların hamısı
insanda nuraniyyət yaradır. Günahlar insanın ürəyin qəpqərə qaraldır. İsa Peyğəmbər düşdü yola. İsa Peyğəmbər düşdü yola, bir nəfər də ondan gedir. Gəldilər, çatdılar bir yerə ki, suyudur. İndi ya dənizdir, ya dərin sudur. Bəziləri deyir, dənizdir, bəziləri deyir, böyük suyudur. Fərqi yoxdur, elə eyni şeydir. Deyir, İsa Peyğəmbər Allaha yəqini var. Nuranı deyir ey. Dedi, Bismillahirrahmanirrahim. Suyun üzündə getdi. Bu kişi də o cür idi. Yəqin ürəyində doludur. O da dedi, Bismillahirrahmanirrahim. İsa Peyğəmbərin dalıcan düşdülər yola. Gəldi, çatdılar. Ya gəmiyə çatacaqdılar, ya yolun o birisi tərəfinə. Hələ suyun içindədir kişi, birdən ürəyinə ocbu gəldi. Ocbu qabaq danışmışıq da, ocbu odur ki, insan öz-özün bəyənə. Namaz qıla özündən xoşu gələ. Həccə gedə xoşu gələ. Ehsan eləyə xoşu gələ. Tərif eləyələr ləzzət eləyə. Ona deyirlər ocbu. O da insanı yıxan şeylərin biridir. Deyir, hədis deyir ki, Fəməşa ələlma Və ləhiqə bi İsa, yaxınlaşmışdı Həzrəti İsa'ya suyun üzündə. Amma buna ocbu ki, gəldi, özün bəyəndi ki, bəh-bəh, mənə bax. İsa Peyğəmbərlə su üzündə yol yeriyəm, maşallah mənə. Elə bunu deməklə, fərrum isə filma, suyun içinə batdı, fəstəqasə bi İsa, çağırdı, ya İsa, boğuldum. Ucbi gəlcəyin, day, sumunu saxlamadı. Aralandı, düşdü suyun içinə. Qışqırdı, ya İsa, boğuldum, yapış əlimlə. Həzrəti İsa yapışdı, çıxartdı. Yəni ki, o nuraniyyət, o təvazu karlıq Allahın qarşısında, O zəlillik insan özünə Allah qarşısında qəbul eləyə. O izzət insan düşmən qarşısında özündə yarada. Bunların nəticəsidir. İsa Peyğəmbəri, bizim Peyğəmbərimiz tərif eləyib. İslam Peyğəmbəri. İsa Peyğəmbəri tərif eləyir. Da indi o bilər də nə cür tərif eləyər. Həm İsa tərif olmalıdır, nə qədər tərif eləsin var. Həm Peyğəmbər bilər ki, necə tərif eləsin. Başladı tərifə. Dedi, ta gəldi çatdı bura. Dedi ki, İnnə İsə ibnə Məryəm kanə yəmşi ələlma. Suyun üzündə yol gedirdi İsa. Bunu dedi, dalıcanda bir cümlə dedi. Buyurdu, Vəlozada yəqino ləməşa fil həva. Əgər yəqini, İçəridə ondan da çox olsaydı, havada da yol yeriyərdi. Havada da yol yeriyərdi. Yəni, yəqin nə qədədi, nuraniyyət nə qədədi, insan evlə Allahın tərəfindən təyid olur. Sən azaltdın, o da azaldacaq. Sən çoxaltdın, o da çoxaldacaq. Təqvanın başına fırlanır bunların hamısı. İnsanın qiyməti, insanın şərəfi, insanın dünyası, insanın ahirəti, hamısı təqvanən Allahla səmimi olmaq. Elə ki, səmimi oldun, onda da görəcəksən, narahat olma onun gözü ilə. Elə ki, səmimi oldun, danışacaqsan onun dili ilə. Elə ki, səmimi oldun, eşidəcəksən. Elə ki, səmimi oldun, da ağrı hiss eləməyəcəksən. Aşıq olubsan. Aşıq nədir? Ağrı nədir? Aşıq nədir? Yoruldu nədir? Aşıq nədir? Vay vay dedi nədir? Mümkündür. Elə ki, oldu, onunla deyir, olacaq. Gər bəzmi yarə gəlməlisən, yarə çox götür.
Yarın yaralı görse seni, ba vefa diyer. İstiyorsan kabul eli ya. Çok yara götürüz ve. Sadi zamanın şehridir. Çok yara götürüz ve. Vasite arada olmasın. Senle benim aramda ne kasid, ne vasite. Kasid o yerdedi, teref ehli dil olmasın. Özüyle birbaşa alakam var, hiç vasiteye ihtiyaç yoktur. Elə ki alaka yarandı, onda ağrıdan da ləzzət aparır. Bəh bəh nə gözəl səslənür oxlar havada. Heç nəğməyi Davud olanmaz bu sədada. Oxların səsin İmam Hüseyin ağa gör necə deyir, dilicə. Bir zərrə əziyyət eləmür yar əli sinəm. Heç bilməyürəm. Harda qalıb nazlı rüqəyyəm. Onlar yaddan çıxdı. Yar baxur, ağlama. Yar baxur, ağlama. Ay, ziməqam. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl azimil əzəm əl əzzil əcəllil əkrəm və bil Hüseyni ya Allah. İlahi əllərimizi naumid qaytərmə. İlahi dualarımızı müstəcab elə. İlahi hacətlərimizi rəva elə. İlahi aqibətimizi xətmi bi xeyr elə. İlahi ölənlərimizi qəriq rəhmətün qərar ver. Pərvərdigara ölən günə kimin ruzi həlal bi minnət mərhəmət elə. İlahi xəstələrimizə şəfa kəramət elə. Pərvərdigara iltimas dua deyən xəstələrə şəfa kəramət elə. Onları ki söz vermişük dua eləyək, Allah hamılarının hacətlərini rəva elə. Pərvərdigara onları ki uzaqdadılar, uzaq ölkələrdə halal pul qazanmağa gediblər, gözləri belə məclislərdədir. Allahlığın xatirinə halal ruzi, bol ruzi onların hamısına nəsib elə. Allah hamısını səlamət elə. Əskərləri səlamət elə. Pərvərdigara, axir saatimizdə İmam Hüseyn ağanın mübarək qədəmlərin başımızın üstündən əskik eləmə. İlahi müsəlmanlara izzət kəramət elə. Xidmət eləyənləri mənsur elə. Müsəlmanlara xiyanət eləyənlərə lənət elə. Pərvərdigara imam zamanımızın zuhurində təcil elə. O həzrətin mübarək cəmalinin ziyarətin bizə nəsib elə. Bi haqqı Muhammedin və alih və bil fatihəti məəssələvat. Allah.